internete giradadan özünce onu penaltı deyip şunca kıyım mı onun mı dedi yok penaltı deyip 120 minut oynamayın durupan bar penaltı deyip bilmiydi şu an ne için bu basımı oluşup süt etmiydi bir de oynaştan taşlar kette basım 36 milyon 37 milyon ahalını basımı durdu bize de doğru bu nereden için restart edip bilmiydi ben şunun baktlı adamdan deyip bilemezdim şunun güllede şunun sparsmenim şunun sparsmenimiz mesela şunun basım bana mensuliyet şunun nertele düşkenle kursam mı bu adamı kemden kem adamların kariyerinde mi dinlerse bolar biz Özbekistan vətənin sankara botur kəmdən kəm sportmenlərin hayatında bunu dinlərsə bolar mən şunun sportmenlikimdə xursam mən iş çıxacan ətkin işimdən uyalınmam nə üçün deyəndə vətənim üçün özüm vicdanım taza özüm vətənimə əldimdə nə üçün deyəndə nə okulumdan gəz həm işin etdim mən şu oyunda